Balalarımız, mən ilk öncə Arzu müəlliməyə təşəkkür edirəm. Çünki bu düşüncəni söyləyəndə ki, beynəlxalq uşaq kitab günü ilə bağlı bir tədbir eləmək istəyirik. Ağlımıza gələn məktəblərimizdən biri bura oldu. Və bu məktəbdə bizim Ermənistanın işğalı nəticəsində öz yurt yuvasından köçkün düşmüş ailələrimizin evladları daha çox təhsil alır. Və ona görə də biz ilk öncə bu balalarımızla, bu ailələrimizdən olan balalarımızla birlikdə Beynəlxalq Uşaq Kitab Gününü qeyd eləmək istədik. Çünki ən vacib və ən önəmli məsələlərdən biri, odur ki, bizim balalarımız siz oxuyasınız. Çünki millətin gələcəyi oxumaqdan keçir, kitabdan keçir. Oxumayan, inkişaf eləməyən millətin heç zaman gələcəyi olmur. Ona görə də dövlətimizin daha da inkişafı üçün, millətimizin daha da inkişafı üçün balalarımız daha çox oxumalıdırlar, savadlı olmalıdırlar, mütaliəyə meyilli olmalıdırlar. Və bu istiqamətdə də sizin hər zaman yanınızda olaraq dəstək göstərmək də ziyalılar olaraq bizim borcumuzdur. Bu baxımdan mən dəyərli ziyalımız Şəmil bəyə, o həm də hədəf nəşrlərinin rəhbəridir, gözəl yazıçıdır, gözəl araşdırmacıdır, gözəl bir müəllimdir, amma eyni zamanda uşaqlarımızın kitab oxumağa daha da meyilli olması üçün hər zaman kampaniyalara dəstək verir, işlərə dəstək verir ki, uşaqlarımız kitab oxumağa daha çox meyilli olsunlar. Dəyərli balalarımız, mənim artıq 42 yaşım var. Amma bugün məndən soruşsanız ki, Qənirə xanım, bu 42 ildə sizin ən yaxın dostunuz kim oldu? Hansı dostunuz oldu ki, o sizə heç zaman xəyanət etmədi? O sizə heç zaman zərbə vurmadı? O hər zaman sizə kömək elədi, qabağa apardı, inkişaf elətdirdi? 42 ildən sonra da eyni cavab verirəm. Bu dost kitab idi. Ona görə də sizin kitabdan yaxın dostunuz olmamalıdır. Və sizin həyatınızın elə bir dönəmidir ki, siz indi daha çox oxumalısınız. Gələcəkdə bəlkə 15-20 il sonra bu qədər oxumaq üçün zaman ayırmağa imkanınız olmayacaq. Çünki həyat sizin üzərinizə başqa məsuliyyətləri də qoyacaq. Amma çox şükür bugün evinizdən məktəbə gəlirsiniz. Atanız, ananız gözəl sizə paltarlar alır, yola salır. Dönürsünüz evinizdə bir yeməyiniz var, isti bir yeməyiniz var, qalacağınız yer var. Amma illər sonra siz bunu öz evladlarınız üçün etmək məcburiyyətində qalacaqsınız. Demək, çox oxumağa o qədər də istədiyiniz qədər zaman olmayacaq. Və nə deyəcəksiniz özünüzə? Keşkə o zamanlar oxusaydım bunları deyəcəksiniz. Ona görə də əziz balalarımız, mən sizə bir dostunuz kimi bir məsləhət vermək istəyirəm. Bəlkə də zaman gələcək deyəcəksiniz, Qənirə xanım bizə bunu məsləhət görmüşdü. Evinizdəki televizoru özünüz üçün bağlayın. Çünki televiziyada bu günləri seriallara baxırsınız, oturursunuz. Bir gün baxın, bir seriala baxdığınız zaman nə qədərdir? Və həmin o zaman içərisində götürün bir kitabı oxuyun. Və görün ki, bir teleseriala, lazımsız bir teleseriala ayırdığınız zamanı siz nə qədər kitab oxuya bilərdiniz? Ədəbiyyatımıza dair, tariximizə dair, dünya ədəbiyyatına zənginləşdirəcək bu sizi və siz nə qədər zənginlik qazanırsınız? O lazımsız şov verilişlərinə, kim kimlə evləndi, kim kimlə boşandı, kim kimin həyat yoldaşına nə dedi, bu qaynanasına nə dedi, o qaynatasına nə dedi, bu verilişlər sizə heç bir şey verməyəcək. Bax, bir ay sonra o baxdıqlarınız sizə nə verir? Heç bir şey deyilmi? Amma o baxdıqlarınızı hər gün düşünün, mən gündə 2 saat televiziyaya baxıram, televizora baxıram. Mən əgər baxmasam, bu qədər kitab oxusam, əslində nə qədər zənginlik qazanmış olaram. Ona görə bugün sizin özünüzü zənginləşdirməniz, savadlı, təhsilli olmanız, dünya görüşlü olmanız üçün ən gözəl dövrünüzdür. Bu dövrü itirsəniz, gələcəkdə bunun peşmançılığını çox çəkəcəksiniz. Dəyərli balalarımız, ikinci bir məsələ,
Biraz öncə biz Arzu müəllimə ilə, digər müəllimələrimizlə bunu danışdıq. Siz məktəbdə oxuyanda bəzi fənlər oxuyursunuz. Məsələn, fizika fəndi, kimya fəndi, riyaziyyat fəndi, digər fənlər. Amma 4 fən var ki, o sadəcə fən deyil. O sizin kimliyinizdir. O sizin atanızın, ananızın kimliyidir. Bu Azərbaycan dilidir, Azərbaycan ədəbiyyatıdır, Azərbaycan tarixidir və Azərbaycan coğrafiyasıdır. Bunu hansı peşənin arxasınca gedirsiniz, gedin. Hansı ixtisas qrupuna gedib imtihan verəcəksinizsə verin. Heç bir adiyyatı olmadan hər bir gəncimiz bu 4 fənni oxumalıdır. Çünki tarixini bilməyən bir həkim, tarixini bilməyən bir millət vəkili, tarixini bilməyən bir hüquqşünas, o nə qədər vətənpərvər ola bilər? Öz tarixini bilməyən nə edə bilməz? Sabah dünyanın hər yerinə getdiyi zaman tarixini, həqiqətləri anlada da bilməz. O tarixə hücumlar olanda, o tarixi saxtalaşdırmağa yönələn bəzi ölkələr var, Ermənistan, erməni diaspora, amma bunlar tək deyil, başqaları da var. Ona qarşı mübarizə necə aparla bilər? Doğruları anlatmaqla, doğruları yaymaqla. Amma siz tariximizi, ədəbiyyatımızı dərindən bilməsəniz, Nizamini dərindən bilməsəniz, Nizamiyə görün nə qədər əllər uzanır. Siz, xeyr, Nizami bizim şairimizdir deməklə, məsələn, bitə bilməz. Siz Nizaminin başqalarının deyil, bizim şairimiz olduğunu gərək geniş şəkildə anlada biləsiniz. Bunun üçün Nizamini demək oxumanız gərəkir. Tariximizlə bağlı nə qədər saxtalaşdırmalar gedir. Tarixi ata-baba yurtlarımızla bağlı. Onunla bağlı gerçəkləri kim çatdırmalıdır? Sizin çatdırmanız lazımdır, deyilmi? Ona görə də bununla bağlı daha çox oxuyun. Ədəbiyyatı daha çox oxuyun, tariximizlə çox oxuyun. Bizim sizin qədər şansımız yox idi. Mən məktəbdə oxuyanda orta məktəb. Azərbaycan tarixi fəndi vardı. Azərbaycan tarixi fəndi vardı. Biraz sakit olsanız dinləyəcəksiniz. Azərbaycan tarixi fəndi bu boyda nazik bir kitabdır. Qara üzrü. İçində də Azərbaycan tarixindən başqa hər şey var. Amma çox şükür bugün tariximizlə bağlı çoxlu sayda kitablar var, çoxlu sayda imkanlar var və siz bundan yararlanmalısınız. Ona görə də biz sizi nəyə çağırırıq? Biz sizi çağırırıq oxumağa, biz sizi çağırırıq mütaliəyə, biz sizi çağırırıq kitaba. İndi biz sizə nə edəcəyik? Suallar verəcəyik. Burada Şahin müəllim hədəf nəşrləri hədiyyə kitablar gətirmiş. Hədiyyə kitablar gətirmişik. Amma bu kitabları o adamlara hədiyyə verəcəyik ki, onlar bizim verdiyimiz suallara cavab verəcəklər. Kim yaxşı cavab versə, o kitabları da o qazanacaq. Və sizə də gələcəkdə bir stimul olacaq ki, biz gələn dəfə də gələcəyik. Yəni bir dəfə deyil, gələn dəfə gəldiyimizdə demək ki, daha da aktiv olmaq lazımdır. Ona görə mən Şahin müəllimə verirəm sözü, o çıxışını, fikirlərini söylədikdən sonra biz kitabları sizə sual-cavab hədiyyələri ilə verəcəyik. Hamınıza uğurlar arzulayıram. Özəlliklə köçkün məktəblərindən olan balalarımız, işğal altında olan qorbaqlarımızı gecə yuxuda sizi silkələyib oyatsalar, onda da əzbər bilməlisiniz. Onda da əzbər bilməlisiniz. Çünki bunu bilməmək artıq heç bir vətəndaşlıq anlayışına da sığmır. Mən vətənpərvərliyi bir tərəfə qoyuram. Demək ki, yaxşı vətəndaş deyil bunları bilməyən. Ona görə də sizə uğurlar arzulayıram. İnşallah arzulayıram ki, arzularına torpaqlarımız işğaldan azad inşallah olacaq, mütləq olacaq Ali Baş Komandanın rəhbərliyi altında. Biz belə görüşlərimizi işğaldan azad olunacaq Ağdamımızda, Şuşada, Laçında, Kəlbəcərdə, Zəngilanda, Qubadlıda, Xankəndində, hamısında o güzel torpaqlarımızın hamısında qeyd edib uşaqlarımız da belə güzel aksiyada tədbirlərdə iştirak edək. Sizə uğurlar arzulayıram, öpürəm hamınızı bağrıma basın.